Təhlükəsiz şəhər kamerasına düşən bu görüntülər həqiqətən bir şok yaşadır. Hadisə məktəblərdən birinin qarşısında baş verib. Vaz-2107 markalı üzərində taksi nişanı olan avtomobilin sürücüsü 4 şagirdi məktəbə gətirir. Şagirdlər yolu keçmək istəyirlər. Bu zaman asılı sürətlə Mercedes markalı avtomobil onların qarşısından keçir. Şagirdlər bir anlıq dayanıb Mercedesin keçməsini gözləyirlər. Birdən Vaz-2107 markalı avtomobil hərəkət edir. Sürətlə uşaqların dayandığı yerə gəlir. Şagirdlərə çırpılaraq onları Mercedes markalı avtomobilə sıxır. Ətrafdakılar 07-ni güclə geri çəkirlər. Əyləc sistemində yaranmış nasazlıq və yaxud sürücünün əyləc yerinə qazıb basması nəticəsində baş vermiş bu hadisədə ölən olmasa da şagirdlər ağır yaralanıb. Qızlardan biri isə daxili qanaxma diaqnozu ilə xəstəxanaya çatdırılıb.